Xaçmaz rayonunda 1982-ci il təvəllüdlü Misərxan, 1986-cı il təvəllüdlü qohumu Mərdanı öldürməyə cəhd edib. Sərxan, arvadı Samirə ilə uzaq qohumu Mərdanın yaxın sevgi münasibətlərinin olması səbəbindən qısqanclıq zəminində onu öldürmək qərarına gəlib. O, 8 yanvar 2022-ci ildə saat 21 radələrində Mərdanı Xaçmaz rayonunun kəndi ərazisindəki mağazanın qarşısında görüb. Niyyətini bir daha qətiləşdirərək qaça-qaça evinə gedib. İstifadəsində olan yifsiz ov silahını götürüb. Daha sonra Mərdanın qarşısına çıxıb. Tüfəngin lüləsini ona tuşlayıb. Mərdan da ona doğru hərəkət edib. Silahın lüləsindən tutaraq mane olmağa çalışıb. Sərxan tətiyə basaraq bir daha atəş açıb. Vaxtında tibbi yardım göstərildiyi üçün Mərdanın həyatını xilas etmək mümkün olub. İstintaq orqanı tərəfindən Sərxanın barəsində Cinayət Məcəlləsinin 29.20.1 qəsdən adam öldürməyə cəhd maddəsi ilə ittiham elan edilib. Cinayət işi baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib, iş hakim Fəhmin Hümbətovun icraatında araşdırılıb. Məhkəmədə təqsirləndirilən şəxs qismində ifadə verən Sərxan ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, zərər çəkmiş Mərdan onun əmsi nəvəsidir. 2011-ci ildə Samirə ilə ailə həyatı qurmuşam. Daha sonra Samirə ilə Mərdan arasında yaxın münasibət olduğunu öyrəndim. Bu münasibəti kənd əhalisi də bilirmiş. Mən isə çox gec xəbər tutdum. Ona görə ki, səhər evdən çıxıb axşama dək işləyirdim. Bu məsələyə ortaya çıxdıqda Mərdan kətdən getdi və uzun müddət kəndə qayıtmadı. Mərdanı vurduğum silahı of tüfəngidir. Onu sahədən tapmışam. 10 ildir məndədir. Silahdan bağ sulamağa gedərkən itləri və başqa yırtıcı heyvanları qorxutmaq üçün istifadə edirdim deyə Loğman Sərxan ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs qeyd edib ki, 8 yanvar 2022-ci ildə Mərdanı yolda görüb. Silahı ona tərəf tutdum və onu qorxutmaq istədim. O da əli ilə silahın lüləsindən tutaraq dartdı. Qəflətən atəş açıldı və Mərdan yaralandı. Mən Mərdanı qorxutmaq istəmişəm deyə Sərxan məhkəmədə verdiyi ifadəsində belə qeyd edib. Məhkəmə təqsirli şəxsin ibtidai istintaq zamanı verdiyi ifadəsi ilə hazırki ifadəsi arasında ziddiyyətlər müəyyən edib. Bu səbəbdən məhkəmədə onun ibtidai istintaq zamanı verdiyi ifadəsi elan olunub. Həmin ifadədən məlum olur ki, təqsirləndirilən Sərxan ona verilən ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, istifadəsində olan avtomobillə taksi fəaliyyəti ilə məşğul olub. Heç bir psixiatrik və narkoloji dispanserdə qeydiyyatda olmamışam. Heç bir psixi xəstəlikdən əziyyət çəkməmişəm. 2011-ci ildə Samirə ilə ailə həyatı qurmuşam. Bircə nicatdan Ləman adlı bir qız və Telman adlı bir oğlan övladımız dünyaya gəlib. Ləmanın 9 yaşı, Telmanın isə 6 yaşı var. Samirə ilə ailə həyatı qurduqdan sonra onunla münasibətlərimiz normal olub. Aramızda heç bir problem yaşanmayıb, deyə Sərxan ifadəsində belə göstərib. Təqsirləndirilən şəxsin ifadəsinə görə 2021-ci ilin iyun ayında atasının əmsi nəvəsi olan Mərdanın həyat yoldaşı Səbinə ilə zəng edib və Mərdanın Samirə ilə yaxın münasibətdə olduğunu, Mərdanın mobil telefonunda Samirənin şəkillərini saxladığını bildirib. Bu xəbəri eşidən kimi Samirəni götürüb Mərdan gilə getdim. Amma həmin vaxt Mərdanı evdə tapmadım. Səbinənin telefonunda mənə bildirdiyim sözləri bir daha həyat yoldaşım Samirənin üzünə dedi. Samirə bu sözləri eşidəndə heç bir şeyə reaksiya vermədən başını aşağı saldı. Susmağa başladı. Samirə ilə Mərdanın arasında yaxın münasibətin olduğuna tam əmin oldum. Samirəni və uşaqlarımı götürərək
qaynanam Xumar cilə apardım. Qaynanam cilə Samirənin hərəkətləri barədə məlumat verdim. Həmin vaxt Xaçmaz rayonunun kəndindəki evimdə tək yaşamışam. Aləm dağılıb. Lakin Samirə ilə rəsmi qaydada boşanmamışam. Bu məsələlər ortaya çıxdığı vaxtdan Mərdanı yaşadığımız kətdə görməmişəm. O kətdən çıxıb getdi, bir daha geri qayıtmadı. Mərdanı gördüyüm yerə də qorxudaraq mənə qarşı yol verdiyi səhvə görə başa salmaq qərarına gəldim. Bu hadisəni kətdə cəmaat arasında mənə çox rüsva etdi. Çünki bu bir namus məsələsidir. Qohumum olmasına baxmayaraq Mərdan qeyrətimə əl uzadım. Mənim arvadım ilə yaxın münasibətdə olub, deyə Sərxan ifadəsində göstərib. Sərxan qeyd edib ki, 2021-ci ilin dekabrın ortalarında Mərdanın kətdə ailəsinin yanına qayıtdığını eşidib. Hadisə günü saat 16 radələrində evdə spirtli içki içmək qərarına gəldim. Mağazadan aldığım yarım litrlik arağın hamısını 3-4 stəkan viskini içdim. Daha sonra evdən çıxıb kəndin ərazisində yerləşən kafeyə gəldim. Orada da bir bakal pivə içdim. Kafedən çıxandan yaxındakı arzaq mağazasından Mərdanın çıxdığını gördüm. Saat təxminən 20-21 radələri olardı. Mərdan məni görəndə saymazyana baxışlarla süzməyə başladı. Baxışlarından onun mənə alçaq, lazımsız bir insan kimi baxdığını hiss etdim. Həmin an evdə saxladığım təklüllə ov tüfəngi ilə Mərdanı qorxutmaq qərarına gəldim. Buna görə də qaça-qaça kəndin digər yolu ilə yaşadığım evə getdim. Ov tüfəngini və 2 patronu götürərək sürətlə geriyə qayıtdım. Yolda gələ-gələ patronlardan birinin tüfəncinin içərisinə qoydum və silahı hazır vəziyyətə gətirdim. Mərdanın mağazadan çıxaraq evə getdiyini düşündüm. Elə də oldu. Kəndin içərisində Mərdan cilin evinin yaxınında onu qabaqladım. Mərdanla mənimlə üzbəüz istiqamətli yanındakı Mahidlə bir yerdə böyür-böyürə gəldi. Məni qarşısında görən kimi üstümə hücum çəkdi. Silahın lüləsindən tutdu. Mənimlə dartışmağa başladı. Bu vaxt özümdən asılı olmayaraq əlim silahın tətiyinə dəydi. Atəş açıldı. Mərdan yaralandı. O da məni gözaltı nahiyəmdən bir yumruq zərbəsi vurdu. Məni yerə yıxdı. Oraya çoxlu adam toplaşdı və ara qarışdı. Mərdan məni bu yumruqla vuranda kimsə tutduğundan ona müqavimət göstərə bilmədim. Kimsə silahı əlimdən aldı. Daha sonra qaçaraq kənd sakini olan tanışımın yanına getdim. Ona baş verənləri barədə məlumat verdim. Aləmə heç bir xəbər çatdırılmamasını xahiş etdim. Tanışımla bir yerdə Xaçmaz rayon polis şöbəsinə könüllü gələrək təslim oldum deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkən Mərdanın sözlərinə görə təqsirləndirilən Sərxanın həyat yoldaşı Samirə ilə yaxın münasibəti olmayıb. Samirə özü mənimlə yaxın münasibət yaratmaq istəyib. Anama və həyat yoldaşıma bu barədə bildirmişəm. Hətta onlar da Samirəyə belə bir etməyi məsləhət görüblər. Aramızda sadəcə SMS yazışmaları olub. Hadisə günü axşam saatlarında mağazaya siqaret almağa getdim. Yaşadığım evdən 2-3 məhəllə aralıda Sərxan qarşıma çıxdı. Əlində ov tüfəngi vardı. Aramızda münaqişə yarandı. Silahı mənə tərəf tuşladı. Mən də silahın lüləsindən tutdum. Silahdan dartanda zaman atəş açıldı. Mən də Sərxana zərbə vurdum. Hazırda təqsirlənən şəxsdən şikayətim yoxdur. Onunla barışmışam deyə zərər çəkmiş ifadəsində belə qeyd edib. İş üzrə şahid qismində ifadə verən Samirənin sözlərinə görə Sərxanla bir yerdə yaşadığı vaxt onunla həmişə yola gedib. Bir pis xasiyyəti ispirtli içki qəbul etməsi və çox qısqanc olması idi. İçkili olanda əsəbləşib mənə əl qaldırdı, şiddət göstərib. Ancaq uşaqlarımın atası olduğuna, həmçinin onu istədiyim üçün heç bir vaxt hüquq mühafizə orqanlarına şikayət etməmişəm. Hazırda Sərxanından heç bir şikayətim yoxdur. Aləmin dağılmasının səbəbkarlarından biri də qaynatamdır. Qaynatam hər ağzına gələni danışır, söz-söhbət yaradaraq Sərxanı məndən soyudurdu. Zərər çəkmiş Mərdan
qaynatamın əmisi nəvəsidir. Ondan xoşum gəlib, müxtəlif vaxtlarda telefonla danışıb mesajlaşmışıq. Ancaq aramızda heç bir intim münasibət olmayıb. Kənar yerdə təklikdə gizlin görüşməmişik, deyə Samirə ifadəsində qeyd edib. Samirə deyib ki, Mərdanla münasibət qurmağa səbəbkar məhz əri olub. Çünki Sərxanın davranışı ilə məni özündən soyudub, həyatdan küstürüb. Ona görə də əsl sevgini Mərdanda axtarmağa başladım. Onunla münasibət qurdum. Səbinə ilə Mərdan həyat yoldaşıdır. Onlar həmişə mənim yaşadığım evə gəlib gediblər. Biz ailədə ailəlikcə bir neçə dəfə onlara qonaq getmişik. Mərdanın həyat yoldaşı Səbinə ilə yola getməmişəm. Xasiyyətimiz uyğunlaşmadığından bir-birimizdən xoşumuz gəlmirdi. Buna baxmayaraq qohum olduğumuzdan qonaq gedib gələndə bu məsələni çox böyütməmişik. Heç kimə biruzə verməmişik, deyə Samirə ifadəsində göstərib. Şahid qeyd edib ki, 2021-ci ilin iyun ayının sonlarında axşam saatlarında evdə ailəsi ilə bir yerdə olarkən qayını Məhərrəm Sərxana zəng edib və onu yanına çağırıb. Öncə Sərxanı bizə tək qoyub getmək istəməsə də Məhərrəmin israrı nəticəsində onunla görüşmək üçün evdən getdi. Bir müddət sonra mobil telefon nömrəmə zəng etdi, mənim Mərdanla yaxın münasibətim olub olmadığını soruşdu. Belə bir şey olduğu təqdirdə dərhal evdən getməyimi tələb etdi. Ancaq o deyinlərini inkar edərək heç bir yerə getməyəcəyimi, evdə onu gözlədiyimi dedim. Bir müddət sonra Sərxan evə gəldi. Biz danışdıq. Biz bu söz-söhbət Səbinənin ortaya atdığını, mənim Mərdanla yaxın münasibətdə olduğumu Sərxana bildirdiyini öyrəndim. Həmin gecə Sərxan Mərdangilə gedəndə onun arxasınca yollandım. Səbinə və Mərdanın anası da evdə idi. Orada yayılan söz-söhbət barədə danışıldı. Səbinə isə heç bir şey deməyərək sustu. Sərxanın haqqımdakı şübhələri tam aradan qalxdıqdan sonra birlikdə evə qayıtdıq. Hər şey normal qaydaya düşdü. Sərxan mənə həmin gecə əvvəlki kimi yaxşı münasibət bəsləməyə başladı. Lakin səhəri gün tamamilə çöndü. Mənə əl qaldırdı. Evdəki bütün qab-qacağı sındırdı, deyə şahid ifadəsində göstərib. Samirənin sözlərinə görə bir daha Sərxanın etdiklərinə dözə bilməyib və mobil telefonu ona verib, uşaqlarını da götürərək anasının evinə gedib. Sərxan telefonla aparılan danışıqların çıxarması, Mərdanla heç bir münasibətimin olmamasını inandırmaq üçün telefonu ona verdim. Sərxan da həmin gün mobil operatora getdi, lakin nömrə mənim adıma qeydiyyatda olduğundan danışıqları çıxara bilmədi. Sərxan mənə zəng edərək danışıqları çıxara bilmədiyini, mənim oraya gəlməli olduğumu dedi. Mən də ora getdim. Bir neçə sənədə imza attıqdan sonra nömrə ilə aparılan danışıqlar çıxarıldı. Bundan sonra Sərxan mənim Mərdanla aramızda heç bir şey olmadığını tam əmin oldu. Sərxan sənədləri əldə etdikdən sonra sevindi. Bu sənədləri kətdə yayılan söz-söhbətə son qoyacağını bildirdi. Bundan bir neçə gün sonra Sərxan yenidən mənə zəng edərək yalan danışdığımı, Mərdanla yaxın münasibətimin olduğunu söylədi. Dəfələrlə bu barədə ətraflı şəkildə danışmağıma baxmayaraq yenə də inanmadı. Bununla bağlı Xaçmaz rayon polis şöbəsində araşdırma aparıldı. Mənim Mərdanla yaxın münasibətinin olması təsdiqini tapmadı. Həmin vaxtdan Sərxanla görüşməmişəm. Anam gilə uşaqlarımla bir yerdə yaşamağa başlamışam. 2022-ci ilin yanvar ayının əvvəlləri Sərxanın yaşadığımız kətdə içərisində Mərdana tüfənclə vurduğunu və polisə tərəfindən saxlanıldığını öyrəndim, deyə şahid ifadəsində belə yekun vurub. Məhkəmənin hökmü ilə Sərxan 9 il müddətinə azadlıqdan məhrum edilib.